Bugün Azərbaycan xalqının tarixində qürurlu günlərdən biridir, çünki milli ordumuzun yarandığı gündür. Bugün silahlı qüvvələr gündür və bu münasibətlə şəhərin müxtəlif ərazilərində yürüyüş başlayıb. Saat 10-dan etibarən yürüyüş başlayıb və hazırda da davam edir. Bizim olduğumuz ərazi Heydər Əliyev sarayının yanından başladı yürüyüş və hazırda Bülbül prospekti ilə Nizami Kino Teatrının yanından Azadlıq meydanı. Oradan isə Hərbi Qənimətlər Parkı istiqamətində yürüyüş davam edəcək və bu gün çox qürurluyuq hamımız, çünki qalib ölkənin qalib vətəndaşlarıyıq və bu qalibiyyəti bizə bu ordumuz qazandırıb, ordumuzla fəxr edirik. Azərbaycan ordusu artıq bir əsrdən çoxdur ki, xalqının çeşiyində qürurla dayanır və əzəmətlə dayanır. Bunu vətən müharibəsində də sübut etdi ordumuz və təbii ki, bunun da səbəbkarı dövlət başçımız, dövlətimizin yürütdüyü məqsəd yönlü siyasətidir və bu da öz bəhrəsini vətən müharibəsində verdi. Mən istərdim bu görüntüləri şərhsiz bir qədər sizə təqdim edək. Bəli, biz də ordumuzu təbrik edirik, bütün zabitlərimizi, əskərlərimizi təbrik edirik. Məndən bu qədər. Buyurun, söz yenidən sizdədir. Çox gözəl mənzərəni seyr etdik. Çox sağ olun, Sabir, ətraflı məlumat üçün.